Müsahibimiz Azərbaycan Taekwondo Milli Komandasının üzvü Ələsgər Əliyevdir. Ələsgər, sən hələ ki çıxış etməmişsən, sabah çıxış edəcəksən. Yəni sözün açığı komandamızın üzvləri hələ ki yəni qənaətbəxş çıxış eləmir. Ümumi götürək, yəni komandamızın çıxışı hələ ki bugünə qədər olan çıxış, 2 günlük çıxış haqqında fikrini bildirərdin və sabah öz çıxışın haqqında, yəni hər hansı bir nəticə gözləyirsən yoxsa yox, tam hazırsan, özündə potensial hiss eləyirsən yoxsa yox və rəqiblər haqqında? Yəni bugünə kimi çıxış eləyən idmançılarımız, yəni öz sözünü bundan qabaq deyiblər, sadəcə biraz bəxtsizlik deyim, şans deyim, nə deyim, biraz məğlub oldular. Amma bizdə bundan sonra da yəni çıxış eləyən idmançılar da, yaxşı idmançılarımız var, hansı ki medal qazana bilərlər. Yəni ümidlərimiz var. Bəli, ümidlərimiz yəni tükənməyib, yəni ümidlərimiz var. Öz sabahki çıxışın haqqında nə fikir düşünürsən? Yəni həyəcan var yoxsa yoxdur? İnşallah sabahları artıq belə deyək də, inanla çıxış eləməyə hazırıq. Yəni komanda olaraq, mənim və digər üzvlər. İnşallah ki, yəni sabahları bir medal istəyirik artıq əldə edək. Öz çəki dərəcəmdə olan rəqiblərin haqqında nə deyə bilərsən? Tanıyırsan? Əlbəttə ki, yəni tanıyıram bütün rəqibləri, tanıyıram, amma belə deyək də, çempion olmaq üçün yəni fərqi yoxdur hansı bir rəqibi, yəni ayırmıram heç birindən. Hamısı mənə görə yəni. Yaxşı, bəs dünya çempionatının Bakıda keçirilməsi amili səncə kömək olacaq, əlavə bir stimul olacaqdır sizə? Yəni dəstək hiss eləyirsiniz də, yəni dəstəyimiz var, yəni azarkeşlər gəldilər, yəni hamımızı dəstəkləyir. Biz də istəyir onları sevindirək. Oldu, sənə də komandamıza da uğurlar arzulayıram.